Əziz dostlar, YouTube kanalımızın hörmətli izləyiciləri, bugün sizə yeni bir gözəl fürsət çəkib paylaşırıq. Abşeron rayonunun Digah qəsəbəsində belə bir evimiz satışa çıxıb. Mən niyə buradan çəkirəm? Çünki əsas göstərmək istəyirəm ki, əsas yoldan 400 metr uzaqlıqda yerləşir evimiz. Həmin əsas yolda elə Digahın girişində Digah yazısının düz yanındandır. Və 400 metr əsas yoldan belə bir evimiz var. İndi isə yaxınlaşıq evə. Ev haqqında ətraflı deyim. Ev haqqında məlumat verməmişdən əvvəl ümumiyyətlə bu evin və bu ərazinin üstünlüyünü danışım. Birincisi gördüyünüz kimi həm sakitçilikdir bu məhlələr, həm də ki, yəni bura elə bir ərazidir ki, masazır xırdalan ərazisi kimi istisə evlər tikilməyib. Makler evləri deyil, şəxsi istifadə üçün tikilib. Amma hal-hazırda ev sahiblərinin planları dəyişdiyinə görə indi satırlar. Yəni gördüyünüz kimi işıq çəkilib, şotçik qoyulub. Belə bir hasar qaldırılıb bura qədər, o hasar da ora. Ümumi olaraq torpaq 5 lot ərazidə, torpaq ərazisində tikilib. Və evimiz 2 mərtəbəlidir. Evin ümumi kvadratı 222 kvadrat metrdir. 5 otaqdır, 1 mətbəxtdir, 3 santar qovşağı var. Gördüyünüz kimi 2-ci mərtəbədə də balkon qoyulub. Evimiz 5 kürsü yüksəklikdə yerləşir. Deməli, ev elə tikilib ki, həyat üçün gözəl ayrıca yer qalır. Yəni, digər evlər evin ortasında, həyətin ortasında, digər yerdə tikilib. Amma bu, qırağda tikildiyi üçün bu ərazidə və belə bir ərazidə yer qalıb. Yəni, buradan maşın üçün qaraj eləməli olar, böyrü talvar da tikmək olar, yay aylarında, yəni, burada istirahat eləmək olar. Ev 5 kürsülüdür. Buradan evin altına giriş qoyulub. Artıq əşyalarınızı evin altına yerləşdirə bilərsiniz. Daxil olaq evə. Deməli, dediyim kimi, ev 5 otaq, 3 sanitar qovşaq və 1 mətbəxdən ibarətdir. Bura evin birinci mərtəbəsidir. Geniş və belə qonaq otağı eləmək olar bu ərazini. Və gördüyünüz kimi, evdə 2 dənə pəncərə qoyulub. Pəncərənin hər biri həyətə baxır. Və bu ərazi belə boşluq qoyulub ki, istədiyiniz kimi istifadə eləsin. Bura evin bir otağıdır, bir yataq otağıdır. Buradan da bir pəncərə qoyulub. Bura evin sanitar qovşaqlarıdır. Burada digər sanitar qovşaq. Burada digər otaq. Burada da bir pəncərə qoyulub. İndi isə qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbəni də çəkib göstərim. Əziz dostlar, deməli evin ikinci mərtəbəsindəyik. Mərtəbələr arası morantı betondur. Bura evin bir otağı. Burada da belə bir pəncərə var. Bura evin digər geniş otağı. Buranı da ikinci qonaq otağı eləmək olar. Burada iki pəncərə qoyulub. Ümumiyyətlə, çox geniş otaqdır. Və buradan belə bir qapımız var. Balkona çıxmaq üçün. Və burada balkon ərazisi. Ümumiyyətlə, sakit bir məhlədədir. Yəni, hər kəs istəyər ki, belə bir məhlədə bir ev olsun. Şəhər ətindən uzaq, qıraq, sakitdir. Və digər otaqları da göstərim. Bura evin digər bir otağı. Buradan da bir qapı qoyulub balkona çıxmaq üçün. Və bir dənə pəncərəsi var. Bu otaqda gördüyünüz kimi çox genişdir. Bura isə üçüncü sanitar qovşağımız. Belə, əziz izləyicilərimiz, dediyim kimi, yenə də təkrarlayım. Ev 5 otaqdan ibarətdir, 3 sanitar qovşaq, 1 mətbəxtdən ibarətdir. Siz aşağında da mətbəx düzəldə bilərsiniz və yuxarıda mətbəx düzəldə bilərsiniz, hansı sizə rahatdır. Evdə balkon qoyulub, buradan çardağa giriş var. Mərtəbələr arası monolit betondur. Deməli, belə, əziz əzizlərimiz, mən sizə bütün məlumatları verdim və sonda deyim ki, evin sənədləri də qaydasındadır. Mən sizə evin torpağın kupçası hal-hazırda sahibindədir. Evin son yeşin olaraq qiyməti 72 min manatdır. Amma real alıcıya da biz indirim eləyəcək. Mən sizə əlaqə nömrəsini qoyacam. Siz həmin əlaqə nömrəsi ilə əlaqə saxlayın. 051-580-2435. Belə, ev belə gördüyünüz kimi gözəl bir evdir. Yəni, bu ev alan uduzmayacaq.
Yenə də sonda qeyd etdiyim kimi, həm mas hazırda, Xırdalanda o içə tikilmiş evlərdən deyil. Geniş həyəti var. Hətta mən sizə evin proyektinin şəklini də YouTube kanalında videoya qoyacağam ki, ev təmir olunduğundan sonra necə görsənəcək. Ümumiyyətlə proyekt necə tikilib. Və geniş belə bir sahəsi var. İki darvazası var. Bir darvaza istəsəz buradan qoyun, bir darvaza buradan və ya əgər bir darvaza istifadə eləməsiniz, o tikmək olar. Belə. İzləmədə qalın, nə sualınız olsa rəydə bildirin.